Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində region xəbərlərinin vaxtıdır. Studiyada Röyə Bənənyarlıdır. Əvvəlcə anonslara nəzər salaq. Xalqımız müqəddəs Qurban Bayramını qeyd edir. Bu münasibətlə Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva sosial şəbəkə hesablarında paylaşım etdilər. Xocavənddə yeni hərbi hissə və qərargah binası istifadəyə verildi. Şuşada bütün Qarabağ üzrə televiziya və radio yayımının müasir formada təşkili ilə əlaqədar burada inşa ediləcək xüsusi teleqüllərinin layihəsi artıq başa çatdı. İyulun sonuna qədər 41 ailə Zəngilan rayonunun Ağalı kəndinə köçürüləcək. Şəki İpək yolu 11-ci Beynəlxalq Musiqi Festivalı davam edir. Və təfərrüatıyla, bugün müsəlman dünyası müqəddəs Qurban Bayramını qeyd edir. Prezident İlham Əliyev sosial şəbəkə hesablarında Qurban Bayramınız mübarək deyə paylaşım edib. Birinci vise-prezident Mehriban Əliyeva da Qurban Bayramı münasibəti ilə Instagramda paylaşım edib, paylaşımda deyilir. Bütün Azərbaycan xalqını və dünya müsəlmanlarını müqəddəs Qurban Bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Hamıya möhkəm can sağlığı, xoş duyğular və uzun ömür arzulayıram. Qoy hər kəsin həyatında nurlu, xoşbəxt günlərin sayı çox olsun. Allah bu mübarək bayram günlərində kəsilən bütün qurbanları qəbul etsin. Davam edirik. Qurban Bayramı günündə Xocavənd rayonu ərazisində yeni hərbi hissə və qərargah binası istifadəyə verilib. Döyüş əməliyyatları zamanı bölmələrin operativ idarə olunması, eləcə də digər qoşun növləri ilə qarşılıqlı əlaqənin təmini üçün qərargahda hər cür şərait yaradılıb. Sonra komandir heyəti və qərargah zabitlərinin iştirakı ilə müşavirə keçirilib. Müşavirədə Azərbaycan-Ermənistan dövlət sərhəddindəki və Qarabağ iqtisadi zonasındakı əməliyyat şəraiti geniş təhlil edilib. Bölmələrin maddi-texniki və döyüş təminatının gücləndirilməsi, hərbi qulluqçuların xidməti döyüş fəaliyyətinin təkmilləşdirilməsi, həmçinin şəxsi heyətin sayğılığının artırılması barədə konkret tapşırıqlar verilib. Sonra yeni yaradılan əməliyyat komando hərbi hissələrinin fəaliyyətinə dair məruzələr dinlənilib. Azərbaycan diplomatik nümayəndəliklərinin rəhbərləri mədəniyyət paytaxtımız Şuşa şəhərinə səfər ediblər. Burada diplomatların münaqişədən sonra azad edilən ərazilərdə aparılan bərpa və quruculuq işləri mövzusunda müşavirəsi keçirilib. Tədbirdə Azərbaycanın xarici siyasətinin prioritet məsələləri, habelə regional və qlobal gündəliyin aktual mövzuları müzakirə olunub. Azərbaycanın 44 günlük vətən müharibəsində beynəlxalq hüququ bərpa etdiyini deyən Xarici İşlər Naziri Ceyhun Bayramov bildirib ki, biz artıq qalib ölkənin diplomatlarıyıq. Dövlətimiz 44 günlük vətən müharibəsi nəticəsində beynəlxalq hüquq bərpa etdi, ədaləti bərpa etdi, tarixi ədaləti bərpa etdi. Ancaq eyni zamanda mən hesab edirəm ki, biz sülh quruculuq prosesində qalib olmaqla sözün əsl mənasında bütün dünyaya fərqi göstərib və nümayiş etdirəcəyik. İşğal altında olan torpaqlar, ona olan münasibət, ona yad və ögey münasibət və sözün əsr mənasında torpağın sahibləri həmin torpağa qaydanda orada olan dəyişikliklər və bu baxımdan hesab edirəm ki, bugünkü müşavirəmiz və bugünkü müzakirələr olduqca önəmlidir. Hərbdə zəfər çalmış ölkəmiz sülhdə də qalib olacaq və çox yaxın zamanlarda biz bunun günbəgün inkişaf etməsini və bunun nəticələrini görəcəyik. Qarabağ üzrə televiziya və radio yayımının müasir formada təşkili ilə əlaqədar Şuşada inşa ediləcək xüsusi teleqüllənin layihəsi artıq başa çatıb. Bunu Prezidentin Şuşa şəhəri üzrə xüsusi nümayəndəsi Aydın Kərimov Azərbaycan diplomatik nümayəndəlikləri rəhbərlərinin Şuşada keçirilən müşavirəsində deyib. O, keçmiş məcburi köçkünlərin doğma yurt yuvalarına qayıtmasından da danışıb. Artıq 23 binadan ibarət ilk yaşayış kompleksinin inşaatına başlanmışdır. Burada artıq işlər başlanılmış və inşallah Allahın izni ilə biz gələn ilin sonunda bizim ilk sakinlərimizi, ilk uşaqlarımızı orada qəbul edəcək və onlara evlərin aşağılarını təhvil verəcək. Ağıllı kənd layihəsi olan Zəngilan rayonunun Ağalı kəndinə birinci mərhələdə bu ayın sonuna qədər 41 ailə köçürüləcək. Bu barədə Zəngilan rayonunda Prezidentin xüsusi nümayəndəsi Vahid Hacıyev diplomatik nümayəndəliklərin rəhbərlərinin Şuşada keçirilən müşavirəsində bildirib. O qeyd edib ki, bununla bağlı artıq kifayət qədər böyük tədbirlər görülür.
İşğal zamanı xarabalıqlara çevrilmiş ahalı kəndi minalardan təmizlənərək yerində yeni müasir ahalı konsepsiya uyğun qəsəbə salınmışdır. Burada hazırda yaşıl texnologiyalar çərçivəsi olunmuş 200 evin inşası başa çatdırılıb. Daha 150 evin, o cümlədən 2 mərtəbəli mənzil tipli evlərin tikilməsinə davam etdirilir. Bugün Qarabağımıza gedən bütün yenidən qurma işlərinə canını bu torpaqlara fəda edən qəhrəman oğullarımızın sayəsində nail olmuşuq. 44 günlük vətən müharibəsində xüsusi şücayəti ilə seçilən igid döyüşçülərimizdən biri də xüsusi təyinatlı qüvvələrin baş giziri vətən müharibəsi qəhrəmanı Şəhid Camal İsmayılov olub. Doğum günü ilə əlaqədar Neftçalada xatirəsi anılıb. Vətən müharibəsi qəhrəmanı, torpaqlarımızın azadlığı uğrunda canından keçən baş gizir Camal İsmayılovun doğum günündə xatirəsi anılır. Neftçala rayonundakı şəhidlər xiyabanında məzarı üstünə güllər düzülür. Qəhrəmanlığından fəxrlə danışılır. Haqqında qürurla danışılası oğullardandı Camal. Torpaqlarımız onun kimi igidlərin hesabına azad oldu. Vətən müharibəsi qəhrəmanı Camal İsmayılovun adını daşıyan Neftçala rayon Uşaq İncəsənət Məktəbində isə büstü qoyulub. Anadan olmasının 38-ci il dönümü həm də büstün açılışı ilə bağlıdır. Mən hamıya təşəkkür edirəm gəldiyi üçün, Camalı xatırladıqları üçün, Camalı yad etdikləri üçün. Və mən elə bilirəm ki, bizdən sonra da bütün gələcək nəsildə bugünkü günü xatırlayacaq. Camal ömürlük hamının yaddaşlarında əbədi olaraq həqq olunacaqdır. Vətən müharibəsi qəhrəmanı, şəhidi Camal İsmayılov Neftçala rayonunun Həsənabad kəndində anadan olub. 36 illik ömrünün 18 ilini vətənə şərəflə xidmət edib. Adını vətən müharibəsi tarixinə qəhrəmanlığı ilə yazdırıb. Elə yaşayıb, elə hünər göstərib ki, bundan sonraki nəsillər də onun adını fəxrlə anacaqlar. Camal çox sadə insan idi. Biz Camalı heç vaxt xatirəmizə həmişə xoş xatırlayırıq. Biz həmişə onunla danışanda hər zaman sonunda negativ kökələyə bilmirik. Çünki o qədər gözəl insandı ki o. O bizim xatirəmizdə hər zaman xoş xatirələrlə qalıb. Keşkə bizlər də onun kimi bu həyatda bir iz bıraxa bilək. Aprel döyüşlərinin də iştirakçısı olan baş gizir Camal İsmayılov vətən müharibəsində də ön sıralardaydı. Füzuli, Cəbrayıl, Zəngilan və Hadrutun, həmçinin Ərgünəş və Laçın dəhlizinə nəzarəti təmin edən yüksəkliyin alınmasında xüsusi fədakarlıq göstərib. 30-dan çox yaşayış məntəqəsinin azad edilməsi əməliyyatında əsas iştirakçılardan olub. Adı Hadrut Fatihi kimi anılır. Mən çox qəhrəmanlıqlarını görmüşəm Cəmalın. Təcrübəsindən çox istifadə eləmişik, çox yerdə təcrübəsi sayəsində. Həyatda qalmışıq, yüksəkliyi götürmüşük. Qorxu yox idi. Erməni dil bir çox dili bilirdi. Və o dildən də istifadə elədi Hadrutda. Bugün Hadrut Fatihi deyirlər. O ada layiqdir, o adı həqiqətən qazandı öz bilik bacarığı ilə. Ölümündən sonra vətən müharibəsi qəhrəmanı adına layiq görülən və bir çox medallarla təltif edilən Camal İsmayılovun 38-ci doğum gününə Neftçala rayon Uşaq İncəsənət Məktəbi rəsim sərgisi və konsert proqramı hazırlayıb. Konsertdə məktəbin, eləcə də Sumqayıt Musiqi Kollecinin şagirdləri çıxış ediblər. Günay Bünyadzadə, Şahin Həsənov, Əfsanə Mehdiyeva, AzTV Xəbər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Buraxılışımız davam edir. Qurban bayramı ilə əlaqədar bugün səhər məscidlərdə bayram namazı qılınıb, xalqımızın firavanlığı, ölkəmizin rifahı üçün dualar oxunub, şəhidlərimizin xatirəsi yad olunub, sonra qurbanlar kəsilib. Gəncədə də vətəndaşlar aldıqları heyvanları şəhərin müxtəlif ərazilərində təşkil olunan kəsim məntəqələrində niyyət edərək kəsdiriblər. Bugün səhərdən gələcəyin heyvan bazarında həm satıcılar, həm də alıcılar çox olub. Alıcılar əsasən xırda buynuzu heyvanlara üstünü veriblər. Allah xeyir versin, Allah xeyir versin. Allah qəbul eləsin, sağ ol. Heyvan aldım qurbanlıqda ötürəm. Şəhsi bu şeydir mi? Paylama aldım. Qiymət sadə nətər münasib idi mi? Münasibdir də bazara baxanlar. Neçə aldın?
Aldık tele. Allah kabul eder. Sağ ol, sağ ol. Xalqımızın Qurban Bayramını təbrik edirəm. Hər il belə gözəl Qurban Bayramlarımız olsun. Gələk, alaq, aparaq Allahın yolunda qurbanlarımızı kəsək. Hamının qurbanı qəbul olsun, içində də mənim balalarımla mənim. Bazara ətraf bölgələrdən, hətta Kərbəcər yaylaqlarından da xeyli qurbanlıq malqara gətirilib. Bu da qiymətə təsir edib. Baxalıq da öyle alıcı qabiliyyəti də güclüdür. 500-ə yaxın quzu getmiştim, yarısını Mərdədə satmışam, yarısını Gəncəyə getmiştim. Şimdi 40 satmışam, burada 40 tane qalıbdı. Cəmaatda da alıcılıq yaxşıdır, çox qəşəkdir. Qiymət də münasibdir. 6 manatdan dirici qapana qoyub dirici çəkin veririk. Yol kənarlarında antisanitar şəraitdə ət kəsimi və satışının qarşısını almaq məqsədi ilə Gəncə şəhərinin müxtəlif ərazilərində 4 kəsim məntəqəsi fəaliyyət göstərir. Kəsim prosesi baytar nəzarəti altında aparılır. Qurbanlıq heyvanların sağlam olmasına xüsusi diqqət yetirilir. Bütün xalqımı Qurban Bayramı münasibətilə təbrik edirəm. Allah bütün kəsilən qurbanları qəbul eləsin. Allahın bu gününə şükür olsun ki, biz günə bayram namazını qılmaqla, Mərkəzi Cümə Məscidində qılmaqla başladıq və gözəl təşkil olunmuş kəsim yerində qurbanlarımızı gözəl bir şəkildə kəsib və artıq paylara bölüb və inşallah az təminatlı ailələrə çatdırmağı planlaşdırırıq. Məntəqələrdə qurban kəsimi sabahı davam etdiriləcək. Qida Təhlükəsizliyi Agentliyi bayram günlərində yol kənarlarında antisanitar şəraitdə ət kəsimi və satışı ilə rastlaşan vətəndaşlardan agentliyin yerli bölmələrinə və çağrı mərkəzinə zəng edərək məlumat vermələrini xahiş edir. Xalik Qurbanlı, Fuad Quliyev, Elmin İbadov, Asim Xəbər. Bayram sabahı davam etdiriləcək və qurbanlar kəsiləcək. Kəsilməsi tövsiyə olunan heyvanlardan biri də dəvədir. Növbəti reportajda ölkənin ən çox dəvə saxlanılan təsərrüfatlarından danışacağıq. Bu təsərrüfatda dəvə necə yetişdirilir? Qurban bayramı ilə əlaqədar tələbat necədir? Birlikdə baxaq. Bura Küdrü düzünün Saatlı rayonu ərazisinə düşən hissəsidir. Buradakı təsərrüfatda 200-ə yaxın dəvə var. Onlardan çoxu ihaylağa aparılıb. Təxminən 50-si qış otlaq sahəsində saxlanılıb. Dəvəçiliklə Cəbrayıl rayonunun Böyük Mərcanlı kənd sakinləri məşğul olurlar. Bir neçə nəfərə məxsusdur bu təsərrüfat. Onlardan biri də Səyavuş Bəşirovdur. Deyir ki, dəvəçiliklə ata-babadan məşğul olublar. Məcburi köçkün düşənə qədər qışlaqdan yaylağa, yaylaqdan da qışlağa köç edərkən yük daşınıb bu dəvələrlə. Bunların əsas yaşayış yerləri isti və quraq yerlərdir. Bu Muğan zonası bunların ən ideal yerdir. Bunların yemləridəki əsas yağ tikan deyirik burada. Tikanlı bitkilərdir, şoran bitkilərdir. Bunların yemləri də odur. Təsərrüfatçı deyir ki, dəvə əslində deyildiyi kimi kinli olmur. Yalnız erkək dəvələr cütləşmə dönəmində aqressivlik göstərə bilir. Cütləşdikdən 12 ayın tamamında isə bala verir dəvə. Balası bir ay həyətdə saxlanılır. Sonra sürü ilə birgə örüşə buraxılır. Dəvə adətən damazlıq məqsədi ilə və qurban kəsilmək üçün alınır. Dəvəni damazlıq alırsa, birinci dəvənin onun gözəlliyinə baxır. Dəvənin ən yaxşı mükəmməli dəvənin hürgüçlərinin aralı olmalıdır. Adətən də çox vaxt qurbanlığa kəsmək alırlar. Onun üçün də gələndə indi biz də məsləhət veririk. Dişi dəvələrdən də kəsilən olurlar. Əsas erkəyinə üstünlük verirlər. Hər bölgədə əsas Bakıdan alırlar. Qiymətlərinə gəldikdə çəkiyə uyğun olaraq 1500 manatdan başlayır. 10.000 manata kimi dəyişə bilir. Qurbanlıq dəvələrin mütləq sağlamlığına diqqət edilməlidir. Yaşı da nəzərə alınmalıdır. Qurban kəsmək üçün 5 yaşı tamam olan dəvələr seçilməlidir. Dəvənin kəsilməsinə isə nəhər deyirlər. Yəni ayaq üstə çərtilir, qan qutarandan sonra üzü qibləyə yıxılaraq kəsilir. Dəvənin bölünməsində də sair heyvanlar kimi heç bir fərq yoxdur. 3 və 7 yerə bölünməsi məşhur rəydir. Bir hissə özvə, bir hissə qohum əqrəbaya və bir hissə də kasıb sinifindən olan şəriətdə haqq sahiblərinə bölünür. Dəvə 600 kilograma qədər ət verə bilir. Qoyun, qoç, qara mal, yaxud dəvə fərq etməz. Əsas odur ki, Allah yolunda kəsilən qurbanlıq heyvanın əti imkansızlarla bölüşdürülsün, onlar da sevindirilsin. Allah kəsilən bütün qurbanları qəbul etsin. Elnur Ələkbərov, Fərid Dəyazoğlu, Rauf Məmmədov, ASTV Xəbər. Şəki İpək yolu 11-ci Beynəlxalq Musiqi Festivalı davam edir. Festivalın növbəti günü də maraqlı konsert proqramları ilə yadda qaldı. Tamaşaçılar həm muğamlarımızı dinləyib zövq aldılar, həm də Sevil operasına baxdılar. Daha ətraflı festivaldan hazırlanan reportajda.
Caz, pop, muğam, opera. Fərqli musiqi üslubları. Şəki İpək Yolu Festivalının özelliği ondadır ki, şərqdən qərb musiqisini birləşdirir. Eyni məkanda Azərbaycanın və qərbin müxtəlif janr və tərzdə olan musiqiləri görüşür. Bu, eyni zamanda multikulturalizmin musiqi dəksi deməkdir. Simurq Muğam Ansamblı Şəkidəki Heydər Əliyev mərkəzindəki çıxışı ilə tamaşaçılara muğamlarımızın gözəlliyini və zənginliyini göstərdi. Biz ilk dəfədir Şəki İpək Yolu Festivalında çıxış edirik, çox həyəcanlıyıq. Bizim qrupun özəlliyi ondan ibarətdir ki, biz çalışırıq həm qədim muğam ənənəsini davam etdirmək və eyni zamanda muğamın yeni yollarını axtarmaq, araşdırmaq, daha müasir şəkildə dinləyicilərə çatdırmaq. Simurq ansamblı yenidir, lakin üzvləri Respublikamızda və xarici ölkələrdə yaxşı tanınırlar. Müxtəlif müsabiqələrin qalibləri, beynəlxalq festivalların iştirakçısı olublar. Ansamblın əsas məqsədi yeni yanaşmaları ilə muğamı inkişaf etdirmək və dünyada tanıtmaqdır. Belə doğrudan festivalların olmağı milli musiqimizin, muğamlarımızın təbliğatında, inkişafında böyük rolu var. Bir neçə kompozisiyalarımız var, musiqi nömrələrimiz var. Simurq Muğam qrupu adından ölkəmizin ən gözəl bölgələrindən biri olan Şəkidə 11-ci dəfə keçirilən Şəki İpək Yolu Festivalında bizim çıxışımız ilk dəfədir yer alır. İnşallah ki, gözəl uğurla nəticələnər. Əlbəttə ki, Simurq qrupu adından biz istəyirik ki, Azərbaycan muğamını, milli musiqimizi təkcə Azərbaycanda deyil, həmçinin ölkəmizdən kənarda bütün ölkələrdə təmsil eləyək. Bildiyimiz kimi pandemiya oldu. 2 il biz bu festivalı həsrətlə gözlədik. Şükür bu günlərə ki, festival yenidən həyatımıza qayıtdı. Şəkinin mədəni həyatında bu festivalların böyük önəmi var. Muğam konsertinin ardınca Yuxarı Kərmansaray Mehmanxana kompleksi bir neçə saatlıq opera səhnəsinə çevrildi. Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının təqdimatında Fikrət Əmirovun Sevil operası açıq havada yığcam formada nümayiş olundu. Ümumiyyətlə, bu festivalın önəmli cəhəti odur ki, bu, bilirsiniz, xüsusi dekorlar yoxdur, səhnə yoxdur, burada təbii dekorlar vasitəsilə təqdim olunur. Bundan öncəki tamaşa həmin o dekorlar vasitəsilə çox bir ahəng yaratmışdı oyun, hadisə və mövzu ilə. Sevil operasının yeni tamaşası görkəmli bəstəkar Fikrət Əmirovun anadan olmasının 100 illiyinə həsr edilib. Tamaşanın baş dirijoru və musiqi rəhbəri Əyyub Quliyevdir. Balaş obrazını Ramil Qasımov, Sevil obrazını isə Fatimə Cəfərzadə canlandırırdılar. Əli Səmədov, İbrahim Mustafayev, Nuray Mustafa, ASTV Xəbər. Sonda isə hava haqqında məlumatla tanış olaq. Sabah bölgələrimizdə hava əsasən yağmursuz olacaq. Sinoptiklərin verdiyi məlumata görə şərq küləyi əsəcək. Havanın temperaturu isə gecə 19-24, gündüz 33-38, bəzi yerlərdə 40 dərəcədə isti. Dağlıq ərazilərdə gecə 8-13, gündüz isə 21-26 dərəcə isti olacaq. Belə hörmətli tamaşaçılar, region xəbərlərindən çatdıracağımız məlumatlar bu qədər. Xəbərin doğru ünvanı Azərbaycan televiziyasının efiri isə bir qədər sonra belə-belə işlər verilişi ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.